insanı yenə deyirəm, azadlığın heç nə ilə əvəz eləmək olmaz. Özür, yəni isti evin, isti ailən, isti uşağın, onun yerini heç nə verənməz. Bir dənə azadlığımı, bir də atamı istəyirəm. Azadlıq həm əsil insan həyatı, həm həyatın özüdür, həm də ki, həyat elə azadlıqdır. Tez-tez sayıram ki, görün nə vaxtlarına qoruşacaq. Görsən nə vaxt azad bir həyat yaşaya biləcək. Hər kəs bu məkanda, vaxt sorağında görər yuxularda doğmalarını. Hər ənin bir istək axar qanında, götür qoy etdikcə günahlarını. Cavabı olmalı hər bir sualın. Yazıq o qəlbə ki, burada ayılar. Anlayın övladım, məhbus olanım. Analı, atalı, yetim sayılar. Tanrım beyinlerin sile basını, her yerde güzellik çağlayabilir. Uşaqla çox çətindir. Valla inanmıram ki o aylar, illər necə gəlib keçər. Mən ancaq öz uşaqlarımı istəyirəm. Buna ümumiyyətlə düşmək düzgün deyilmiş. Ailəli bir insana heç vaxt şey olmaz. Tək o güllə mənə deyil. Həm bugün qızıl bıçaq. Hər kəsin niyyəti Tanrı'ya belli, tamah beyinleri dumanlatmasın. Zeyfe güç gelir, şeytan emeli. Hiç kes bu hayatta mehbus yatmasın. Ömre leke salan kara dere. Yanlış emellere elvida deyim. Sizleri hasretle gözleyenlere vicdanın sesiyle başla deyim. Her yerde güzellik çağlayabilir. Herkes bu dünyada öz kapısını özü açabilir, bağlayabilir. Yani ne kadar gözlüyorum ki gelin sizin de işe çıkabilirim belki. Kimse göre eşi de. Yoldaşım, oğlum xəbər tutan mənə ki, atam sağdır, yoldaşım sağdır.